Bir neçə gün öncə müğənnilərdən biri söhbət Manaf Ağayevdən gedir və Manaf Ağayev ora əraziyə getdi. 15 sutkada səfərləmsə həbs olundu. Birgə kimlə ki videoda çəkilişdə var idi. Amma belə bir sual meydana çıxdı ki, tutaq ondan öncəki bir çox hadisələrdə üzr istəyən vətəndaşlarımız var idi. Hansı ki onlar öz etdikləri səhvi qəbul eləmişdilər və üzr istəmişdilər. Amma Manaf Ağayevin üzr videosu yox idi. Buna münasibətiniz? Sualın mahiyyətindən Tural müəllim belə aydın olur ki, hansısa formada müğənni Manaf Ağayevə xüsusi imtiyaz verilib. Belə hal yoxdur. Manaf Ağayevin video görüntülərinin çəkilməsi, yayılmaması ilə bağlı sualınız yerindədir, haqlıdır. Manaf Ağayev bildirdi ki, mənim hansısa formada bu əməlimdən peşmanam və onu məhkəmədə də bildirdi bu və video görüntülərinin çəkilməsinə, onun sosial şəbəkələrdə yayılmasında özü maraqlı olmadı. Və dedi, mən artıq, mənim səhvimi bütün cəmiyyət görüb, bütün ictimaiyyət görüb, mənim əlavə hansısa bir çəkiliş aparıb paylaşmağı xahiş etdi və ailə üzvləri də bildirdi ki, bu zəruriyyət yoxdur və biz də hansısa bir formada Manaf Ağayevin Azərbaycan Respublikasının vətəndaşı kimi ondan hansısa bir formada məcbur edə bilməli. Çünki bu məcburiyyət nə bizə lazımdır, nə cəmiyyəti və bilirik ki, bununla bağlı hansısa bir qınanma ola bilər, hansısa bir formada polis əməkdaşının əməlinə hansısa dünya görüşlü və peşmançılığın qanunvericiyə zidd bir anlayış kimi ortaya sürən adamların əlində bir mexanizm ola bilər və biz buna maraqlı deyil. Amma kimsə bunda maraqlıdırsa və bunu sosial şəbəkələrdə çəkilib paylaşılmasına maraqlısa, əlbəttə ki, buna biz də mane ola bilmərik.